Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mayın 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Küləyin maksimal sürəti səhər saatlarında 28-30 metr saniyədək güclənmişdirsə, axşam saatlarında 15-18 metr saniyə olacaq. Bölgələrdə də müşahidə olunan yağıntılı hava şəraiti axşama doğru tədricən kəsiləcək. Mayın 11-dən 14-ünədək bölgələrdə, eləcə də paytaxtda hava şəraitinin sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu bugünlərlə müqayisədə tədricən yüksələcək. Bakıda və Abşeron yarımadasında 12 və 14-ündə 25-27, bölgələrdə isə 25-30 dərəcə isti olacaq.